Salam uşaqlar, xoş gördük sizləri. Mən Araz müəllim bu gün sizlərə OTK-nın təşkil etdiyi 1 mart tarixindəki buraxılış sınaq imtahanından riyaziyyatın suallarının izahlarını paylaşacağam. Odur ki, diqqətli olun, başlayalım birinci sualdan. Deməli nə deyir? Deyir 34A. Bax, birinci sualda deyir ki, 34A üstdən xətt. Ədədi 3-ə tam bölünərsə, A-nın ən böyük tam qiymətini tapın. Uşaqlar, 3-ə bölmənin tərifi nədir? Əgər ədədin rəqəmlərinin cəmi 3-ə bölünürsə, bu ədəd özü də 3-ə bölünür. O deyilər 7 üstə gələk A. Burada da uşaqlar, deməli A-nın ən böyük qiymətini soruşur. Ancaq biz böyük qiymətdən başlamalıyıq, böyük rəqəmlərdən başlayaq. Misal A-nın yerinə 9 yazsaq, 9-un üstə 7 gəlsək 16 eləyər. 16 da 3-ə bölünmür. Ona görə biz 8 yazmalıyıq. Baxın, 8 yazsaq, 8-in üzərinə 7 gəlsək 15 eləyər, 15 də 3-ə qalıqsız bölünür. Deməli, A-nın ən böyük qiyməti neçə oldu? 8. Yəni, cavab E variantıdır. Şöyle. Birinci sualda cavab E variantıdır. İkinci suala baxalım. Funksiyasının qrafiki apsis oxunu -1, 0 və 5, 0 nöqtəsində kəsir. Funksiyanın artma aralığını tapın. Deməli, əvvəlcə biz bu funksiyanın qrafikini burada özümüz üçün qeyd edəyim. Deməli, qrafik bax, təxmini bu şəkildədir uşaqlar. Bura -1-dir. Bura 5-dir. X, Y. Bizə deyir ki, funksiyanın artma aralığını tapın. Əvvəlcə biz bunun simmetriya oxunu tapmalıyıq. Bura A yazıb, bura B yazsaq, AB arasındakı məsafə 6-dır. Onda parçanın orta nöqtəsini tapsaq, bura 3 eləyər. Bax, buradan bura 3-dür. -1 buradan burasıdırsa, 2 də buradır. Deməli, bax, bura 2-dir. Həqiqətən də elə olur da. Baxın, AC də 3 eləyir. CB də 3 eləyir. Bizdə bunun simmetriya oxu budur. Bizə də artma aralığını soruşur. Artma aralığı görürsünüz ki, ox işarəsindən qeyd etsək, mənfi sonsuzluqdan 2-yə qədər artır. Mənfi sonsuzluqdan uşaqlar 2-yə qədər artır. Yenidən də 2-dən də müsbət sonsuzluğa doğru azalır. Bizə də artma aralığını soruşduğuna görə cavab E variantıdır. Yəni, bax, burada yenidən azalır da, görürsünüz. Baxın, oxlar aşağı düşür. Artma aralığı bax, bura qədərdir. Simmetriya oxuna qədər. Üçüncü suala baxırıq uşaqlar. Deməli, nə deyir? Deyir ki, B bucağı 90 dərəcə, B-nin koordinatları -1, 3 verilib, A-nın koordinatları 2, -1 verilibdir. BC parçasının uzunluğu verilibdir. Bizdən AC parçasının uzunluğunu soruşur. Əvvəl uşaqlar, biz AB parçasının uzunluğunu tapa bilərik də. İki nöqtə arasındakı məsafə düsturuna görə, deməli, -1-dən çıxarıq 2-yi, kvadrata yüksəldərik, üstə gələk. 3-dən çıxarıq -1-i, o da müsbət 1 eləyər, kvadrata yüksəldərik. Bərabərdir. -3-ün kvadratı eləyər 9, 4-ün kvadratı eləyər 16, o da eləyər 5. Bəli, buranın cavabı da oldu 5. Onda Pifagor teoreminə görə katetdən kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. 25 + 144, x kvadratı bərabər 169, x-ə dalmış olarıq 13. Bəli, uşaqlar, cavab 13-dür. 34-cü suala baxın uşaqlar. Görək nə deyir 34-də. Deməli, adi bir xətti tənhlər sisteminə aid olan misaldır. Misal belədir uşaqlar. Bizdən soruşur ki, x çıxaq y fərqini tapın. Bəli, biz əvvəlcə istəyirsiniz aşağıdakı tənliyin hər tərəfinə -2-yə vuraq. Onda alarıq 2x + 3y bərabərdir 7. Burada -2x çıxaq 4y bərabərdir -16. Tərəf-tərəfə toplamış olsaq bunlar ixtisar gedər. -y bərabərdir -9-a. Deməli, -11 eləyir də, uşaqlar, düzdür. -9, y də bərabərdir müsbət 9. Onda biz aparaq bunu istədiyimiz tənlikdə ilə birinci tənlikdə yerinə yazsaq, y-in yerinə biz 9 yazsaq, 27 bərabərdir 7-yə. 2x bərabərdir -20, x də bərabərdir -10. Bizə nə soruşur? Bizdən də x çıxaq y fərqini soruşur da. -10 çıxaq 9-u soruşsa cavab
mənfi 19 eləyər. Cavab C variantı. Növbəti suala baxırıq. Deməli, 1 çıxaq i 1 çıxaq i üstü 7-dir. Deməli, onda davam eləyək. Misal götürdük. 1 çıxaq i vuraq. Şöyle biz bilirik ki, i kvadratının cavabı mənfi 1'ə bərabərdir. Bunu dəqiq bilirik. Yaxşı, biz i üstü 7'yi nə edə bilərik? I üstü 7 yaza bilərəm. I vuraq, i üstü 6. I vuraq, i kvadratının üstü 3 yazsaq. I vuraq, i kvadratı bizə mənfi 1'dir. Kubud eləyəcək yenə mənfi 1. Eləyəcək mənfi. Yəni sürət elədi 1 çıxaq i üstü 7 oldu, mənfi i olduğuna görə 2 mənfi toqquşar, müsbət eləyər. İndi baxağın, i üstü 10'u hesablayağın. I üstü 10'u da i kvadratın üstü 5 yazsaq, mənfi 1 üstü 5, o da eləyər mənfi 1. Bura oldu müsbət 1. Vuraq. I üstü 4'ə baxsanız, bunda i kvadratın üstü kvadrat yazsaq, müsbət 1 də bu eləyər. Burada elədi 1 üstəlik 1. Bərabərdir. Buradan davam eləyək uşaqlar. Məxrəc elədi 2, 2. Elədi mi 4? Sürət elədi 1 çıxaq i kvadratı. Dedi yaxı i kvadratda mənfi 1'dir. Ona görə 1 üstəlik 1 bölək 4. Cavab deyilər 4'də 2. Yəni ixtisar aparsaq 2'də 1 almış olarıq. Yəni cavab C variantı. 36-cı suala baxırıq. Trigonometrik tənliklər mövzusuna aid olan maraqlı bir sualdır. Bu arada uşaqlar zəhmət olmasa videonu bəyənin, bir də abunə olmayanlar abunə olsalar çox sevinərik. Bərabərdir 1. Biz bilirik ki, bu tangens 2 alfanın açılışıdır. Tangens 2x bərabərdir 1'ə. 2x bərabərdir 1'ə alır tangens pi bölək 4 üstələk pi kada. Hər tərəfdə biz 2'yə bölsək pi bölək 8 üstələk pi k bölək 2. Yəni cavab hansı uyğun gəldi baxaq uşaqlar? Pi bölək 8 isə pi k bölək 2, yəni B variantı. 37-ci suala baxağın. Bilən görək burada nədir? Bəli, misalımız bax bizim bu cürdür. Davam edəyək. Biz əvvəlcə sürəti vuraq açağın. X, y kvadratı çıxaq x. Üstə gələk. X kvadratı y çıx y. Məxrəcdə x, y çıxaq 1. Bərabərdir. Biz burada bax x, y kvadratından, x kvadrat y-dən x, y-i mörtəzə xaricına çıxarsaq, burada qalar y üstələ x. Bu yerdə qalan bu ikisindən də mənfi mörtəzə xaricına çıxarsaq, x üstələ y. Məxrəc də olduğu kimi yazaq. Bərabərdir. Sürətdən x üstələ y-lər ortaqdır. Onda burada biz bunları götürsək, yerdə qalar x, y çıxaq 1. Məxrəcdə də x, y çıxaq 1. Burada da lazım olan ixtisarlar getsə, cavab x üstələ y qalınır. O da D variantıdır. 38-ci suala baxalım. Nə deyir 38-də? Şərtə baxaq. A və B çoxları üçün N'in alt çoxlanan sayı 7 imiş. B'nin alt çoxlanan sayı 4 imiş. Və bizdə B-A'nın alt çoxluğuymuş. Birləşmə və kəsişmənin cəmini soruşur. Birləşmə və kəsişmənin cəmini. Bizə bunu soruşur uşaqlar. Əgər A, B-nin alt çoxluğudursa da, birləşmə onlardan böyüyünə bərabərdir, yəni N B-yə bərabərdir. Kəsişimi isə kiçiyə, yəni burada N A-ya böyüyə bərabərdir. Burada B-A'nın alt çoxluğudur. B-A'nın alt çoxluğu. Bəli. Burada deməli, A-la B-nin birləşməsi böyüyü verəcək. Yəni, N-A-yı verər. Kəsişimi isə kiçiyi verməlidir. N-B-yi verər. İndi baxırıq ki, N-A 7'dir, N-B isə 4'ü toplasaq 11, yəni E variantıdır. 39-cu suala baxırıq. 39'da deyir ki, kök altdan 7 çıxaq 3'ün kəs hissəsini tapın. Əvvəlcə biz kök altdan 7'dən təqribi kök təxminən 4 tam neçəsə çıxır da, düzdür. Tutaq ki, 4 tam onda 1 olsun. Çıxaq 3.
Elədi 1,1. Tam hissə 1-dir. Kəs hissəni tapmaq üçün ədədin özündən, yəni kökdə 17 çıxaq 3-dən çıxmalıyıq tam hissəni. O deyiləcək kök altı 17 çıxaq 4. Cavab A variantı. 40-a baxırıq. Oturacağının radiusu 4, konusun yan səthinin sayısı 36 pi olarsa doğranın uzunluğunu tapın. Konusumuzu qeyd edək. Deməli, oturacağın radiusu 4. Konus bu şəkildədir. Yan səthin sayısı 36 pi'dir. Yan səthin sayısı düsturub pi RL'dir. Bərabər 36 pi'yə. Buradan piləri ixtisar aparaq. Radiusunda yerinə 4 yazsaq, 4L bərabərdir 36'ya. L aldıq 9. Doğran 9 imiş alır. Bəli, cavab B variantı. 41-ci suala keçid eləyək. Çox güman ki, oxşarlıq sualdır. Bu arada yoldaşlar zəhmət olmasa bir dənə videomu bəyənin. Abunə olmayanlar da abunə olmağı unutmasınlar. Deməli D'yi. Burada 3, bura 6, bura 2 verilmişdir. Və bizdə bir də qeyd elək, burada paralellik verilibdir. Davam eləyək. Bizdən BC-ni soruşur, buranı soruşur. 2 də bura səlqəl yazaq. Əgər paralellik varsa, bax bu iki bucaq bir-birinə bərabərdir. Burada bu iki bucaq bir-birinə bərabərdir. Bu da hər ikisində var. Deməli, yuxarıdakı AD ilə ABC oxşar bucaqlardır. Onda nisbətləri götürə bilərik. Qammanın qarşısındakı 2-nin böyük bucaqda qammanın qarşısındakı x-a bərabərdir. Kiçikdə betanın qarşısındakı 3-ün böyük bucaqda betanın qarşısındakı 9-a. Buradan da x də bərabərdir. İxtisar aparsaq 3'də 1, çarçar aparsaq 6. Cavab 6'dır. Yəni D variantı. 42'ye baxan uşaqlar. Trigonometriya mövzusuna dönən ikinci sualıca. Sinus alfa 3'də 1 olarsa bizdən tangens kvadrat alfanı soruşur. Bizdən bunu soruşur. Bizim belə bir söz var. Tangens 1 üstəyə tangens kvadrat alfa bərabərdir 1 bölək cos kvadrat alfa. Buradan tangens kvadrat alfa bərabərdir 1 bölək cos kvadrat alfa çıxaq 1 də yaza bilərik. Yaxud da heç bununla da getməyə bilərik uşaqlar. Daha rahat bir sunayla da gedə bilərik. Bunu təmizləyək. Sinus kvadrat alfa onda bizdə 9'da 1'dir. Bizim yenilik düsturumuza görə sinus kvadrat alfanın cos kvadrat alfanın cəmi 1'ə bərabərdir. Onda cos kvadrat alfa bərabərdir. 1'dən çıxaraq 9'da 1 eləyir. 9'da 8. Artıq sinus kvadratı var. Cos kvadratı var. Tangens kvadratı əslində nə deməkdir? Sinus kvadratı bölək cos kvadratı deməkdir. Bizə bunları bölsək görün nə anlar? Yəni 9'da 1'i bölsək 9'da 8'ə. Buradakı 9'lar ixtisar gedər. Cavab da qalar 8'də 1. Yəni C variantı uşaqlar. 43-cü suala baxaq. Sual belədir. Mərkəzi O nöqtəsində olan çevrəyə BC toxunanı çəkilmişdir. A bucağı 40 dərəcə olarsa C bucağını tapın. Deməli yoldaşlar, bura 40'dırsa, onda onun söykəndiyi bax bu qövsün dərəcə ölçüsü 80'dir. İndi baxsaq görərik ki, bax burada bir dənə OB radiusu da çəkə bilərəm. Radius toxunana perpendikulyar olur. Bura 90 dərəcə. Bura mərkəzi bucaq söykəndiyi qövsün öz ölçüsünə bərabərdir. Dərəcə ölçüsünə yəni 80 dərəcə. İndi BOC düzbucaqlı bucağına baxsaq 90, 80 onda bura qalar 10 dərəcə. Yəni cavab A variantıdır. 44-cü suala baxın. Nə deyir? ABC bucağında baxın. ABC bucağında yoldaşlar CD median imiş. Bax bu bizdə mediandır. Median nə edir dedik? Qarşı tərəfi yarıya bölür. M nöqtəsi medianların kəsişmə nöqtəsi. Bax bura medianların kəsişmə nöqtəsi oldu. BMD üçbucağın sahəsi BMD. Yəni haran deyir? Baxın BMD.
Buranın sahəsidir 5'dir. Olsun. Bizdən ABC üçbucağının sayısını sorsun. Medianların hamısını çəkəyin. Bunu da belə çəkdik. Ha belə. 3 tane median çəkirsə demişdik ki, ümumi sahə 6 bərabər hissəyə bölünür. Bizdə əgər bunun bir hissəsi 5'dirsə, bundan hər bir hissə 5'dir. Onda ümumi sahə də olar. ABC üçbucağının sayısı tapmaq üçün 5'i 6'ya vurarıq. Cavab eləyər 30. Deməli, baxırıq 45-ci suala baxırıq. Görək nə deyir? ABC ardıcıl tək ədədlərdir. A B'dən kiçik, o da C'dən kiçikdir. Bizə deyir modulda A çıxaq B, üstəlik modulda C çıxaq A, üstəlik modulda B çıxaq C. Bunu sadələşdirin. Baxın, A B'dən kiçik olduğuna görə buranın şarəsi mənfi. C amma A'dan böyük olduğuna görə bura müsbət. B C'dən kiçik olduğuna görə bura mənfi. Deməli, onda biz bunu birincisi mənfi olaraq açmalıyıq. İkinci müsbət olduğu kimi açılıq. Üçüncü yenə mənfi kimi açmalıyıq. Bərabərdir. Mənfaat üstəlik B, üstəlik C, çıxaq A, çıxaq B, üstəlik C. Buradan uşaqlar, B'lər islah olar. Cavab eləyir 2C çıxaq A. 2C çıxaq 2A. O da bərabər 2 vuraq. C çıxaq A aldıq. Düzdür? Uşaqlar, adi biz istədiyiniz bir tək ədədlər görsək 1, 3, 5. C ilə A-nın arasındakı fərq neçədir? 4. Deməli 2 vuraq 4. Cavab eləyər 8. 46'ya baxırıq. Radiusu 10 olan çevrədə 10 mərkəzli çevrədə C-yə toxunan çəkilmişdir. Və burada toxunan var, görürük. OD AB-yə perpendikulardır. OD AB-yə perpendikular qeyd etmişik. EC OD-yə paraleldir. Bunlar paraleldir. OD 8 olarsa CD parçasının uzunluğunu tapmaq tələb olunur. Biz onda buranı belə birləşdirsək, şalar. Bu bizə radiusdur. Radius toxunana perpendikular biz bilirik. Və radiusun uzunluğuna 10 veribdir. Əgər burada baxdıq, şalar artıq burada düzbucaqlı yarandı. OD, burada OD ilə C'yə də paralel verib. Ona görə burada 8 olar. Bizdə haran sorsudur? BC-nin sorsudur. Bizə bax bu balaca kiçik bir hissənin sorsudur uşaqlar. Deməli biz burada nə edə bilərik? Uşaqlar, OB-ni birləşdirəyin. Bu da bizdə radiusdur. Bura 10 oldu mu bizdə uşaqlar? Onda Pifagora görə 10'un kvadratından 8'in kvadratını çıxsaq, buraya alarıq 6. Əgər burada perpendikular şərsi varsa, onda bu tərəfdə 6 olur. Bizdən də BC-nin uzun sorusur uşaqlar. CD də baxırıq ki 10'a bərabərdə. Onda 10'dan 6'yı çıxsaq, burada alarıq 4. Cavab 4 uşaqlar. Maraqlı sual idi. 47-ci suala baxaq, loqaritma sualıdır. 125'in qüvvətində loqaritma 5 əsasdan x bərabər də 64'ə. Tənlik budur. Deməli biz 125'i 5'in kubu şəklində yazsaq uşaqlar. Pozanımızı kiçildək. Bunu 5'in kubu şəklində yazsaq 3 bura gələr. Düzdür? Yenə bu 3'ü də bura qaldıra bilərik. Burada əsas loqaritmi yerinə görə bunlar getsə x kubunu aldıq 64. Buradan x neçə alırıq? 4. Əla. 48-ci suala baxaq. Nə deyir 48-də? X çıxaq 1 vurulmuş 5 çıxaq x böyütür 0-dan bərabəsini ödəyən tam ədədlərin cəmini tapın. Biz intervallar üstündən bunun köklərini tapmalıyıq əvvəlcə. Və interval qurmalıyıq uşaqlar. Bura 1, bura 5. Bax belə. Misal üçün sol tərəfdən 0 götürsək, yaxud da bax 1 ilə 5 arasında burada 2 yerləşir. Misal üçün 2 yersək bura müsbət vursaq müsbət oldu. Buranı təmizləyək. Kənarlar onda mənfi olur. Bizə müsbət lazımdır. 1 və 5 arası. Bizə də ödəyən tam ədədlərin cəmini soruşur. Burada 2 var, 3 var, 4 var. Toplasaq da 9 eləyər. Cavab 9'dur uşaqlar.
49'a baxaq. İlk 12 natural ədədlə nömrələnmiş 12 kartın olduğu qutudan təsadüfən 2 kart çıxarılır. Çıxarılan birinci kartdakı ədədin sadə, ikinci kartdakı ədədin isə 4-ə bölünən ədəd olması hadisəsinin ehtimalını tapın. Deməli uşaq, burada çox diqqətli olmaq lazımdır. Bax, yazan 12 dənə kart var da. Deməli, natural ədədlər nömrələnibdir. 1-dir, 2-dir. Bunları qeyd eləyək ki, başa düşməyiniz üçün. Çünki burada bir dənə diqqət tələb olunan bir yer var. Bax, belə. İndi deyir ki, təsadüfən 2 kart çıxarılır. Çıxarılan birinci kart, birinci kart, ikinci kart söhbətə eləyirlərsə də, onda biz buna ardıcıl çıxarma kimi baxmalıyıq. Mümkün halların sayı, əlverişli halların sayı. Yəni, çıxarılan birinci kartdan deyir. Mümkün halların sayı 12 dənədir. Çıxarılan kart deyir, sadə də olsun. Sadə də burada hansılardır uşaqlar? Deməli, burada 2-dir. Baxın. 2, 3, 5, 7, 11. 1, 2, 3, 4, 5 dənə. Onda bizim ehtimal olar 12-də 7, 12-də 5. Düzdürmü? İndi ikinci deyir. Bax, bu birinci mərhələ kimi başa düşək, bunu ikinci mərhələ kimi davam edək. Yəni, mümkün halların sayı, əlverişli halların sayı. İndi artıq bizdə biri çıxarılır. Tutaq ki, bizdən 2 tutaq ki, çıxarıldı. Onda mümkün halların sayı 11 dənə ədəd qalıbdır. Deyir, bu dəfə deyir, 4-ə bölünən olsun. 4-ə bölünməsi üçün 4-dür, 8 olmalıdır. Bir də 12 olmalıdır. 3 tane de hal buradadır da. Onda ehtimal da oldu 11'də 3. Bizden ehtimal ümumi de cevabı tapmaq üçün bunların hasillərini tapmalıyıq uşaqlar. 11'də 3. Kısa geçsə cevab 44'də 5 eləyər. Növbəti suala, 50-ci suala baxırıq. Deyir AB 8, CD 5, A bucağı 30 olarsa B, D8 bucağının sayısını tapmaq tələb olunur. Baxın, bax bizdə hansı bucağın sahəsini tapmaq tələb olduğunu mən bir dənə rəhləyək. Baxın, bizdə bax bu bucağın sayısını soruşulur. Bax bu bucağın sahəsi. Bura. İndi biz nə edirik burada? Biz burada uşaqlar bir dənə hündürlük çəkməliyik. Bax belə bir hündürlük çəkdim də mən bu bucağa. İndi baxsaq görək ki, burada 30-60 var. 30'un qarşısındakı bu kat yetir. Yəni bu hündürlüyün uzunluğu ilə bu hipotenuzun yarısı. Yəni burada 4'dür. Elə burada rəhləmişsən sahəsini də tapmaq üçün 2'də 1 AH ilə, yəni 5 vuraq 4 ilə geçsək cavab 10 almış olarıq. 51-ci suala baxırıq. Düz bucaqlısında deyir. Nə deyir bu uşaqlar burada? OC deyir 3x üzərək 1'dir. OD də 5x çıxaq 7'dir. Hə, şəkil bir dənə çəkən. A, B, C, D. Hə, buradan ikinci bir. B düz xəttimizə çəkək. Bizə nə deyir? Deyir, OD'nin uzunluğu 5x çıxaq 7'dir. Bax, bura 5x çıxaq 7'dir. OC deyir 3x üstələk 1'dir. CD deyir ümumilikdə bura 10 olarsa düzbucağın perimetrini tapın. Bir şey qeyd etmək lazım. Düzbucağın diagonalların hər biri bərabərdir və hər biri də kəsmə ötəsində yarı bölünür. Onda biz 5x çıxaq 7'yi 3x üstələk 1'ə bərabər götürə bilərik. Buradan 2x bərabər 8, x aldıq uşaqlar 4. X-a 4 aldıqsa burada yerinə yazsaq biz x-in. Burada x'in yerinə 4 yazsaq bura aldıq. Deməli, bura neçədir? 3x üzərək 1 idi. 12, 13 aldıq da. Onda burada 13'dür. Burada 13'dür. Onda şöyle bax bu düzbucaqlı suala baxsaq. Hipotenuz 26'dır. 26'ın kvadratı bərabərdir. Onun kvadratı üzərək bu birisi katetin kvadratına. Bunda mesela a kvadrat eləyək də. Onda buradan da a kvadrat bərabərdir. 676'dan 100 çıxaq 576. Buradan da a'yı alarıq 24.
Bizdən də bu düzbucağın perimetrini soruşur. Düzbucağın perimetri də artıq tərəflər məlumdur. 2 vuraq A sürət B düsturundan geçsək 34 ilə o da 68. Cavab 68-dir. 52-ci suala baxırıq. Yaşların nisbəti 2/5 olan iki qardaşın, 2 dənə qardaşdır, qardaş 1, bir də qardaş 2 yazaq. Nisbətləri 2/5 şəklindədir. Yəni 2x, 5x yaza bilərik. 6 il əvvəl, 6 il sonraki deyir uşaqlar, hərəsi 6 yaş böyüyür. Bu dəfə deyir bunların yaşları nisbəti 3/4 olar. Yəni 2x + 6-nı 5x + 6-ya bölsək deyir 3/4 alır. Bax, tənlik budur. Buna çarpaz vursaq, bu tərəfdə çarpaz vursaq, indi bəzi yerlər şifayə gedirik. 7x bərabərdir. Düzmə elədik. Uşaqlar, burada yaxşı düşmübdür. Burada 3x-in 5x-adır. Deyir 3-ün 5-ədir. Buradan önce bax, yanlışlıq getdi. Onda burada da bura düzdür. Bu tərəfdə neçə olar onda? 12x eləyər də. Burada 3x bərabərdir 6-ya. X-ə də aldıq 2. Deməli, onda birinci qardaşın 6 yaşı var imiş. İkinci qardaşın da 15 yaşı var imiş. Bizdə indi bunların yaşları cəmini soruşur. O da eləyər 21. Daha 21 uşaqlar. Uşaqlar, sual belədir. Deyir, piramidanın oturacağının katetləri 9-10. Piramidanın həcmi 120 olar. Sonra hündürlüyünü tapın. Deməli, ümumiyyətlə bizə sahə üstünə tərir. 2/1 S oturacaq vuraq H bərabərdir həcmi verir də. 2/1 vuraq. Buradakı bu üçbucağın sayısı katetlər hasının yarısıdır. Burada 3/1 olmalıdır. Bəli, 3/1. Burada üçbucağın sayısı nə bərabər? Katetlər hasının yarısıdır. 2/1 vuraq. 9 vuraq 10. Vuraq H bərabər 120-yə. Buradan da ixtisar aparsaq, buradan da bunu aparsaq, 15H bərabərdir 120-yə. Buradan da H-a almış olarıq 8. Bəli, cavab 8 uşaqlar. Deməli, neçənci suala keçid edirik? 54-cü suala baxırıq. Bəli. Nə deyir? Ədədi silsilənin ilk n həddinin cəmi deyir SN-dir. Bizdən S10 çıxaq S9 bərabərdir 16. S12 çıxaq S11 bərabərdir 10 olarsa silsilənin 11-ci həddini tapın. Deməli uşaqlar, bir şeyə diqqət yetirmək lazımdır. Bax, çox diqqətli olmaq lazımdır. S10 əslində nə deməkdir? A1 üstəlik A2 üstəlik düz 10-a qədər, A10-a qədər. Bu isə A1 üstəlik A2 üstəlik A9-a qədər. Deməli, bunları çıxsaq A9-a qədər hamısı çıxsa gedə, bir dənə qalar A10. Bu da eyni qaydanə. Bax, bir də təkrar edirəm. S12 A1-dən A12-yə kimi cəmi deməkdir. S11 də A1-dən 11-ə qədər cəm deməkdir. Çıxsaq da burada A12 alınır. Belə alındı mı? Bizə silsilənin 11-ci həddini soruşur. 11-ci həddə ədəd sırada özünə qonşu olan hədlərin ədədi ortasına bərabərdir də. 16 üstəlik 10 bölək 2, o da eləyər 26-da 2-yə bölsək cavab 13 eləyər uşaqlar.